Son vaxtlar özünü işdən soyunmuş, daim yorğun, narahat və yuxusuz hiss edirsənsə, o zaman videonu dayandır, çayını götür və ekrana yaxın əyləş. Çünki danışacağım mövzu adətən xalçanın altına süpürülür, amma əslində çox önəmlidir. Ətrafındakı hər şeyə qarşı laqeyd olmaq, enerjin olmadığı üçün ailənə, dostlarına qarşı aqressiv və həssas davranmaq böyük problemin başladığına işarədir. Əgər belə davam edərsə, bir müddət sonra özün də fərqinə varmadan asosiallaşa, tamamilə özünə qapana bilərsən. Səni inandırıram ki, uzun müddət bu haldan çıxmasan, bu hisslər anksiyeta adlı ciddi psixoloji problemə çevrilə bilər. Anksiyeta elə bir şeydir ki, adam özünü daim çıxılmaz vəziyyətdə hiss edir. Depressiyaya düşür, təşviş içində olur. Daha pisi də budur ki, bu vəziyyət sadəcə ruh halını korlamır, fiziki olaraq da səni çökdürür. Gecələr yata bilmirsən, yuxusuzluq bədənini zəiflədir, stress və emosional tükənmə isə immun sistemini aşağı salır. Sonra da xəstəliklərə daha tez yoluxmağa başlayırsan və bunların içində düzgün qərarlar qəbul etmək qabiliyyətində yavaş-yavaş yoxa çıxır. Nə iş həyatında uğurlu ola bilirsən, nə də şəxsi həyatında. Bəlkə də öz-özünə biraz səbr edim, hər şey düzələcək deyirsən, amma bilməlisən ki, bu yanaşma həmişə kömək etmir. Əksinə, vacibdir ki, məsələni dilə gətirəsən, başqaları ilə paylaşasan, kömək alasan. Əmin ol ki, bu hissləri yaşayan tək insan sən deyilsən. Hamımız zaman-zaman belə dönəmlərdən keçirik, amma əsas odur ki, bu halın nə qədər davam etdiyini və sənin həyat keyfiyyətinə necə təsir etdiyini görəsən. Bu videoda mən bu mövzu ilə bağlı öz təcrübəmə, öyrəndiklərimə, oxuduqlarım və mütəxəssislərlə söhbətlərə əsaslanıb səni düzgün yönləndirməyə çalışacağam. Yəqin ki, əvvəlki videolarımı da izləmisən. Ona görə indi burdasan. Elədirsə bilirsən ki, məni izləməyə, bəyənməyə və şərh bölməsində fikirlərini yazmağa davam etməlisən ki, biz yenə görüşək. Əgər bu problem səndə də varsa, kitab oxumaq, musiqi dinləmək, səyahət etmək, ümumiyyətlə heç nə etmək istəmirsən. Elə bil hər şey maraqsız görünür, heç bir məşğuliyyət həvəs oyatmır. Həmişə başqalarının ehtiyaclarını özündən üstün tutursansa, hər şeyi mükəmməl etmək istəyən bir perfeksiyonistsənsə və işlər istədiyin kimi getməyəndə xəyal qırıqlığı yaşayırsansa, biraz diqqətli olmalısan. Çünki bunlar bəzən insanı tamamilə tükənmiş hiss etməyə aparır. Özünə zaman ayırmamaq isə bunu daha da dərinləşdirir. Amma bu hər zaman da öz davranışlarımızdan qaynaqlanmır. Məsələn, bəlkə də işlədiyin yerdə səndən həmişə yüksək performans gözlənilir. Daim onlayn olmağını tələb edirlər. Elə bil maşını dayanmadan sürürsən, amma benzin doldurmaq yadından çıxır. Bir də baxırsan ki, yolun ortasında qalmısan. Nə irəli gedə bilirsən, nə də geriyə. Bax, həyat da bu cürdür. Əgər daim ən yaxşısı mən olmalıyam deyə özünü yükləsən, enerjin tükənər, gülüşün solar, həvəsin sönər. Amma bil ki, bu vəziyyətdən çıxış yolu var. Təkrar edirəm. Boş şeydə keçib gedər deyə gözləmək yox. Məhz danışmaq, araşdırmaq, mütəxəssislərlə məsləhətləşmək, ailən və dostlarınla fikirlərini paylaşmaq çox vacibdir. Çünki bəzən ən xırda dəstək belə insana böyük motivasiya ola bilər. İnan, tək qalmamağın ən böyük köməkçin olacaq. Gərək özünə qarşı diqqətli olasan. Bu zaman həm professional yardımdan, həm də özünə vaxt ayırmaqdan çəkinməməlisən. Axı sənin ruh sağlığın hər şeydən önəmlidir. Özün də bilirsən ki, sağlam ruh olmadan heç bir işdə uğur qazanmaq olmur. Bu məsələdə sağlam həyat tərzinin çox önəmli olduğunu da unutmamalısan. Yəni, əgər dərin yuxu yatmırsansa, fiziki aktivliyin yoxdursa, ya da tez-tez spirtli içki qəbul edirsənsə, sənə bir pis xəbərim var. Çünki bu sindrom sənin də qapını döyə bilər. Amerika Birləşmiş Ştatlarında Mayo Klinikasının 2015-ci ildə apardığı bir araşdırmaya görə, həkimlərin təxminən 54%-də, Avstraliyalı alimlərin apardığı bir araşdırmada isə müəllimlərin 41%-də tükənmişlik əlamətləri özünü göstərib. Həkimlərdə uzun iş saatları, xəstələrin həyatına qarşı daim məsuliyyət hissi və gecə-gündüz növbələri, müəllimlərdə isə illərlə eyni dərs proqramını təkrarlamaq, davranış problemi olan şagirdlərlə işləmək stresi artırır deyə onlar daha çox bu halla qarşılaşırlar. Deyə bilərsən ki, bəlkə varlı olsaydım belə olmazdı, amma varlılarda da bu hal yaşanır. Elon Musk belə model üçün istehsalı zamanı fiziki və emosional baxımdan tükəndiyini etiraf edib. Həyatımı əzab kimi hiss edirdim. Həftələr keçirdi və mən özümü düzəldə bilmirdim deyib. Hətta o bu vəziyyətdən çıxmaq üçün iş saatlarını azaldıb və ailəsinə daha çox vaxt ayırmağa başlayıb. Bax, demək istəyirəm ki, nə qədər güclü və uğurlu insan olursan ol, bəzən həyatın çətinlikləri qarşısında aciz qalırsan. Sənin də dincəlmək, özünü dinləmək, təkrar enerji toplamaq haqqın var. Özünə qayğı göstərmək heç kimə zərər vermir. Əksinə, bu həm özünə, həm də ətrafına daha yaxşı təsir edəcək. İlk addım olaraq bu vəziyyətin səbəbini tapmağa çalış.
Bəlkə səni incidən, halını pisləşdirən şey həddən artıq məsuliyyətdir. Bəlkə evdə, işdə, dost çevrəndə olan problemlərdir. Bəlkə də özünün daxili konfliktindir. Sənin nəyin tükətdiyini biləndə onunla mübarizə aparmaq daha asan olur. Məsələn, əgər iş mühiti səndən davamlı yüksək nəticələr tələb edirsə, bəlkə də rəhbərliklə ya da komanda yoldaşlarınla bu barədə danışa bilərsən. Əgər problem şəxsi münasibətdirsə, sevdiyin insanla söhbət etmək, dostlarından məsləhət almaq fayda verə bilər. Hər gün 15 dəqiqə daha tez yatmağa çalış. Hər həftə sonu heç olmasa yarım saat sevdiyin bir hobbinə vaxt ayır. Unutma ki, biz özümüzə yaxşı baxmasaq, heç kim bizim üçün bunu etməyəcək. Sən həm həyata, həm də öz ruhuna lazımsan. Axı sevdiklərin, ailən, dostların, işin hamısı sənə bağlıdır, amma sən də ən çox özünə bağlısan. Odur ki, həyat insana bir dəfə verilir və sən onu cəza kimi yox, doya-doya yaşamalısan. Məncə bunu heç vaxt unutmamalıyıq. İş saatlarını qaydasına salmağa çalış. Ailənlə, dostlarınla, sevdiklərinlə daha çox vaxt keçir. Onlarla birlikdə olmaq səni həm rahatladacaq, həm də enerjini bərpa etməyinə kömək edəcək. Vaxtını düzgün idarə etməyə çalış. Hobbilərinə, idmana, özünü inkişaf etdirməyə və ən əsası istirahətə vaxt ayır. Ən vacib məsələlərdən biri də yox deməyi öyrənməkdir. Çünki hər kəsə və hər şeyə hə dedikcə özünü yavaş-yavaş unudursan. Əgər daim başqalarının ehtiyaclarını öz ehtiyaclarının önünə qoyursansa, bu sənin emosional və fiziki olaraq tükənməyinə səbəb ola bilər. Hamımıza öyrədilib ki, fədakar olmaq yaxşı bir xüsusiyyətdir. Amma bu demək deyil ki, sən həmişə hər şeydən imtina etməli və özünü arxa plana qoymalısan. Bunu öyrənmək asan deyil bilirəm. Çünki insanlar, xüsusilə də yaxınlarımız bizdən kömək istəyəndə onları geri çevirmək çox çətindir. Amma unutma ki, həddindən artıq məsuliyyət götürmək səni yorar. Səndən gözlənilənləri də istədiyin kimi yerinə yetirə bilməzsən. Hər zaman fikirləş. Bu işi görmək mənim üçün zəruridir, yoxsa sadəcə başqalarını məmnun etmək üçün bunu edirəm? Öz prioritetlərini müəyyənləşdir və onlara uyğun hərəkət et. Yox demək sənə zaman və enerji qazandırır. Bu qazancı öz inkişafına, hobbilərinə, istirahətinə və ya sadəcə özünə sərf edə bilərsən. Başqalarına yox dediyin üçün sən pis insan olmursan. Əksinə bu öz dəyərlərinə sadiq qalmaq və özünü qorumaq üçün atılmış bir addımdır. İmkanın varsa səyahətə çıx. Tamamilə fərqli yerlər görmək insana elə bir rahatlıq verir ki, əgər uzaq səfər mümkün deyilsə, lap yaxınlıqdakı parka gedib 20 dəqiqə gəz. Beyninə təmiz hava çatdıqca bədənindəki neqativ enerjinin çıxdığını hiss edəcəksən. Hətta bu balaca addım belə sənə yaşadığını hiss etdirəcək. Gəl biraz da səninlə nəfəs texnikalarından danışaq. Düz dayan, gözlərini yum və dərindən diafraqmandan nəfəs al. Sonra yavaş-yavaş burax. 5-6 dəfə bunu təkrarla. Bu sənə sakitlik verəcək, beyninə bol oksigen göndərəcək, stres hormonunu tənzimləyəcək. Özünü sanki daha yüngülləşmiş kimi hiss edəcəksən. Bunu gündə 1-2 dəfə edərək faydasını görə bilərsən. Duyğularını ifadə etmədən heç vaxt çəkinmə. Nə hiss etdiyini dilə gətirmək səni yalnız rahatlaşdırmaz, həm də qarşı tərəfin səni daha yaxşı başa düşməsinə kömək edər. İnsanlar hiss etdiklərimizi bilmədikcə bizə necə dəstək olacaqlarını bilmirlər. Ona görə də özünü ifadə etməyi bacarmalısan. Bilirsən, çox adam belə düşünür ki, psixoloqa getmək sadəcə havayı pul xərcləməkdir və ya yalnız ciddi ruhi problemləri olan insanlar üçün lazımdır. Amma bu böyük bir yanlışdır. Psixoloqlar yalnız xəstəlikləri müalicə etmir. Eyni zamanda insanlara daha balanslı, daha dərin və daha sağlam bir həyat yaşamağa kömək edir. Heç kim mükəmməl deyil. Hamımızın həyatında müəyyən zamanlarda köməyə, dəstəyə ehtiyacı olur. Bu tamamilə normaldır. Peşəkar kömək sənə öz vəziyyətini daha aydın görməyə kömək edir. Bəzən öz problemlərimizin içində boğuluruq və çarə tapmağa çalışmağa əvəzinə çaşqınlıqla sağa-sola vurnuxuruq. Amma psixoloq sənin həyatına kənardan baxıb fərqli fikir təqdim edir. Burada belə et, onu belə dəyiş, bəlkə digər yolu sınayasan kimi məsləhətlər sayəsində öz düşüncələrini səliqəyə sala bilərsən. Nəticədə yoluna işıq düşür, problemlərin həll yolu da özünü daha tez göstərir. Və düşünürsən ki, pulum yoxdur, psixoloqa necə gedəcəm? Axı indi həm münasib qiymətə, hətta bəzən pulsuz xidmət göstərən mərkəzlər də var. Onlayn seanslar da geniş yayılıb, evdən çıxmadan rahatca söhbət edə bilirsən. Yetər ki, istək olsun. Yəni pulum yoxdur bəhanəsinə görə tamamilə özünü kənara çəkmək məncə doğru deyil. Sadəcə bir dəfə cəhd et. Görəcəksən ki, daxilində gizlənən möhtəşəm dünyanı daha rahat kəşf etməyə başlayırsan. Unutma, çətinliklər səni məğlub etmək üçün deyil, böyütmək və gücləndirmək üçündür. Bir kiçik qərarla hər şey dəyişə bilər. Sağlam həyat tərzini də yaddan çıxartma. Məsələn, qidalanma və yuxu rejiminə diqqət et. Gün ərzində daim çipsi, şirniyyat və yağlı yeməklər yesən, bədənin əvvəlcə doyduğunu sanacaq, amma sonra enerji enişi yaşayacaq. Sən niyə bu qədər enerjisizəm deyə düşünərkən, özün də bilməyəcəksən ki, bütün problem qidalanmadır.
Meyvə tərəvəzlər, faydalı yağlar, zülalla zəngin qidalar, tam taxıllar həm səni uzun müddət tox, həm də zehni cəhətdən ayıq saxlayır. Suyu da yaddan çıxartma. Elə adamlar var ki, susuzluqla acılığı qarışdırır. Bol su içəndə təkcə orqanizmin təmizlənmir. Eyni zamanda dərin, beynin, ümumiyyətlə bütün bədənin daha sağlam işləyir. Bir də yuxu rejimi. Deyirsən nə olar ki, gecə gec yatım, gündüz bir tər keçinərəm, amma başa düş ki, normal yuxu bədəndəki enerjinin ən böyük mənbəyidir. Yuxunu almayanda nə fiziki, nə də əqli cəhətdən özünü yaxşı hiss edə bilmirsən. Əsəbləşməyə meylli olursan, diqqətsizləşirsən və nəticədə gün ərzində heç cür özünü toparlaya bilmirsən. Ona görə yuxudan əvvəl telefonu kənara qoy. Çünki ekranın mavi işığı yuxuya getməyini çətinləşdirir. Onun əvəzinə sakit bir musiqi dinləyib 5-10 dəqiqə kitab oxusan, yuxun daha keyfiyyətli olacaq. Bax, görürsən, əslində kiçik, amma çox effektiv üsullar var. 1 addım, 2 addım və yavaş-yavaş həyat keyfiyyətin yüksəlir. Ən əsası, insan özünə qarşı mərhəmətli, diqqətli olmağı öyrənməlidir. Texnologiyadan uzaqlaşmaq məsələsinə gəlincə, bunun da nə qədər təsirli olduğunu yəqin sən də hiss etmisən. Davamlı telefon, kompüter, sosial şəbəkələr arasında ilişib qalanda beynimiz və emosiyalarımız istər-istəməz yorulur. Həm də düşün ki, sosial şəbəkələrdə hər kəs yalnız ən gözəl, ən maraqlı anlarını paylaşır deyə sən də öz həyatınla müqayisə edib, məndə niyə belə deyil deyə düşünürsən. Ona görə çalış, günün müəyyən saatlarında telefonu, kompüteri bir kənara qoy. Sadəcə özünə və sevdiklərinə zaman ayır. O saatlarda kitab oxu, musiqi dinlə, baxmaq istədiyin filmə bax ya da sadəcə dincəl. Hər şeyi birdən etməyə çalışmaq da əslində daha çox vaxt itkisinə, daha çox gərginliyə səbəb olur. Səncə bütün işləri eyni anda görməkdənsə, öncə ən vacib və təxirə salınmaz olanları həll etmək yaxşı deyilmi? Onda həm enerjini düzgün bölüşdürərsən, həm də özünə vaxt ayıra bilərsən. Və gəl biraz kitab oxumaqdan danışaq. Deyə bilərsən ki, bu qədər problemin içində kitaba vaxt qalmır. Amma mən tam əksini deyərdim. Yatmazdan əvvəl sadəcə 5-10 dəqiqə kitab oxumaq belə böyük fərq yarada bilər. Bəzən ağlına belə gəlməyən həll yollarını kitabların səhifələri arasında tapırsan. Roman oxu, şeir oxu ya da həyatını yaxşılaşdıracaq faydalı kitablar seç. Məsələn, bir kitabda ortalama 150 səhifə olur. Hər gün sadəcə 5 səhifə oxusan, bir ildə 12-dən çox kitab bitirmiş olarsan. Düşün bir, hər il 12 fərqli dünyanı kəşf edir, yeni ideyalar öyrənir və həyatına dəyər qatırsan. Sadəcə gündə 5 səhifə ilə. Bax, bu sadə vərdişlər sənin tükənmişliklə mübarizədə ən güclü silahların ola bilər. Unutma ki, özünə yaxşı baxmaq, özünə qayğı göstərmək yalnız özün üçün deyil, ətrafındakı insanlar üçün də vacibdir. Sağlam bir sən, daha xoşbəxt, daha güclü bir sən deməkdir. Sonda bir şey deyim, bəzən həyat çətin ola bilər, amma unutma ki, sən hər şeyin öhdəsindən gələcəyə qədər güclüsən. Bu məsləhətləri yadında saxla və hər dəfə yorulduğunu hiss edəndə özün və sevdiklərin üçün ayağa qalxmağa güc tap. Unutma ki, What do you think happens when we die, Keanu Reeves? I know that the ones who love us will miss us.